Salam, Real İntervi efirdədir. Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Laçın yolu ilə bağlı qaldırdığı əsassız iddialara, yəni daha doğrusu əsassız vəsadətə rədd cavabı verdi. Əslində elə bunu da gözləmək lazım idi, çünki dünya ictimaiyyəti Laçın yolunda baş verən hadisələri, xüsusilə dekabr ayından başlayaraq baş verən hadisələri və Azərbaycanın bu ilin may ayında həmin ərazidə keçid buraxılış məntəqəsini qurması ilə bağlı məsələləri aydın şəkildə görür və təhlil edir. Və elə bu səbəbdən də Ermənistanın növbəti dəfə biz diplomatiya sahəsində və ümumiyyətlə beynəlxalq hüquq müstəvisindəki ifşasının şahidi olduq. Bəli, Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın vəsadətini bir mənalı şəkildə rədd etdi. Və bütün bu məsələləri siyasi, analitik Turab Rzaev ilə müzakirə edəcəyik. Turab müəllim, xoş gəlmişsiniz. Xoş gəldim. Turab müəllim, Beynəlxalq Ədalət Məhkəməsinin belə bir qərarı verməsinə təbii ki, bir sıra səbəblər vardı. Azərbaycan hər bir prosesi şəffaf, aydın şəkildə bu müddətdə göstərirdi. Amma yenə də bilmək istəyirik ki, ümumiyyətlə bu prosedur necə baş verdi və Ermənistanın qaldırdığı bu vəsadətin məhz Beynəlxalq Ədalət Məhkəməsi tərəfindən ləğv edilməsi hansı demək meyarları, hansı vacib məqamları özündə birləşdirir? Biz əslində Beynəlxalq Ədalət Məhkəməsi o vaxt effektiv olur ki, tərəflərin hər ikisi burada hansı şəkildə çıxacaq qərara etiraz olmadıqlarını bildirsinlər və yaxud əvvəlcədən razılaşsınlar. Belə olan hallarda neytral bir qərar əldə etmək çox daha rahat olur. Məsələn, Bəhreyn ilə Qətər arasında belə bir razılıq vardı. Bunun qarşılığında deyək ki, Qətərdə Bəhreyn öz torpaq iddialarını əl çəkməsi qarşılığında onlara öz kiçik adalarını və onun yanındakı neft-qaz yataqlarını verdi. Azərbaycan Ermənistan arasındakı bu məsələdə isə Beynəlxalq Ədalət Məhkəməsi əslində xüsusi bir effektivliyi yoxdur. Çünki nə Azərbaycana, nə Ermənistana hansı qərarı məcbur şəkildə icra etdirə bilməz. Ermənilər sadəcə bununla vaxtaşır olaraq gündəmi Qarabağ mövzusuna çəkməyə çalışırlar. Çalışırlar gündəmi Laçında əslində çəksinlər, bəli. Yəni, beynəlxalq ictimaiyyətin diqqət çəkməyə oynayırlar. Yəni, bu cür məhkəmələr çünki adətən siyasi xarakter daşıyır və burada adətən çox vaxt ya balanslı qərar çıxır, ya ümumiyyətlə indiki olduğu kimi rədd olunur. Məsələn, bundan əvvəl Avropa məhkəməsi oxşar bir qərar vermişdi. Məsələn, uzun müddət o qərarları qəbul eləmirdi. Ancaq daha sonra deyək ki, bir Ermənistan vətəndaşı, Bakı Ermənisi, Bakıdakı evi ilə bağlı müraciət eləmişdi. Onun deyək ki, keysini, onun deyək ki, haqqında müsbət bir qərar verdi. Onun əvəzinə də bizim Laçınlı bir soydaşımızın onun evinin dağıdılması ilə bağlı və digər qaçqınların evlərinin dağıdılması ilə bağlı Ermənistan hökumətinə qarşı açdığı məhkəmə işinin hər ikisini eyni anda qəbul elədi. Yəni bu əslində nəyi göstərir? Bir balans saxlamağa çalışırlar adətən. Və yaxud hər hansı bir qərar verirlər, qərarın içərisində həm Azərbaycan, həm Ermənistanı tam olaraq, belə deyək, heç birini həddən artıq zərər vurmadan neytral bir mövqe çıxartmağa çalışırlar. Bu da elə bir növbəti keçlərdən biridir. Əslində, mən Azərbaycan üçün burada deyək ki, hətta bizim əleyhimizə hansısa bir qərar çıxarılacaqdırsa, bunun da çox ciddi bir təsir olacağını düşünmürəm. Məsələn, bundan əvvəlki qərarda, xatırlısı Azərbaycanla bağlı belə ümumi bir qərar vermişlər. Yəni, həm bir tərəfdən Ermənistanın yenə deyək ki, vəsatətini qəbul eləməmişdilər, həm də ki, Laçın dəhlizi açılmalıdır deyə buna oxşar bir qərar vermişdilər. Bu qərarlar çox da, dediyim kimi, məcburi, deyək ki, qanunu qüvvəsi yoxdur. Yəni, heç bir halda Azərbaycan bağlayabilməz. Amma istənilən halda xoş bir haldır ki, deyək ki, bizim oradakı hüquqşünaslar, müdafiəçilər və s. bu vəsatətini elə ilk başlanışda qarşına ala bilmək. Çünki istənilən halda bu daha çox mediada, kommunikasiyalarda, PR-da istifadə olunan bir məsələdir. Deyək ki, ermənilər bunu əllərində bayraq eləyəcəkdilər, diaspora vasitəsilə, fərqli ölkələr, parlamentlərinə, mətbuatlarına və s. göstərəcəklər ki, baxın, beynəlxalq, deyək ki, Ədalət Məhkəməsində dedi ki, Laçın dəhlizi ədalətsiz bağlanılıb, qanunsuz bağlanılıb və s. Ancaq mən əslində bizim Laçın dəhlizi ilə bağlı məsələdə hüquqi əsasımızın daha çox elə 10 noyabr sülh bəyanatı olduğu qənaətindəyəm. Nəyə görə? Çünki həmin sülh bəyanatında ümumi olaraq yola nəzarətlə bağlı Rus sülh məqamlarının adı çəkilsə də, sırf Laçın dəhlizinin təhlükəsizliyə bağlı vurgulanır ki, Laçın dəhlizinin təhlükəsizliyindən Azərbaycan cavabdehdir. Aha, bəli. Bu o deməkdir ki, biz o yola hansısa bir şəkildə nəzarət mexanizmi qalmalıdır. Beynəlxalq ictimaiyyət əslində bunu bilir ki, Laçın yolu Azərbaycanın suveren ərazisidir. O, həmin ərazidə istədiyi bir, həmin ərazinin istənilən hissəsində sərhəd buraxılış məntəqəsi qoymaq səlahiyyətinə malikdir. Əslində elə, məncə, ən vacib məqam da bu idi həmin bu prosesdə.
Əlbəttə ki, yəni istənilən halda bu Azərbaycan ərazisidir. Həmin ərazidə Azərbaycan suverenliyi tanınır. Hətta bu artıq Qərb tərəfindən də tanınır. Məsələn, artıq Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və s. Azərbaycanın Qarabağ üzərindəki suverenliyini sorğulamır. Azərbaycan suverenliyi daxilində ermənilərə deyək ki, hansısa haqq və hüquqların verilməsi, əlavə və s. bunlarla bağlı tələbləri ola bilər. Ancaq artıq hətta Paşinyan hökuməti belə Azərbaycan Qarabağ üzərində ümumi suverenliyini sual altına almır. Yəni Qarabağ Azərbaycan suverenliyində olmalıdır və Azərbaycan ərazi bütövlüyü daxilində bu artıq sual deyil. Bəli, hətta Ermənistan üçün də deyil, Qərb üçün də deyil. Hə, burada Paşinyan oradakı ermənilərin təhlükəsini bəhanə gətirib və yaxud deyək ki, Qərb oradakı ermənilərin hüquqları və s. ilə bağlı müəyyən məsələləri bəhanə gətirib onlar üçün əlavə hər hansı siyasi inzibati status tələb edə bilərlər. Hal-hazırda bunu eləyirlər və Azərbaycan tərəfi bunu qəbul eləmir. Çünki bizim qırmızı xəttlərimizdən biri yeni bir Azərbaycan daxilində erməni siyasi və inzibati quruluşun olmamasıdır. Biz deyik ki, Azərbaycan bütün ərazisi necəsə, həmin ərazidə eyni şəkildə icra hökumətləri ilə, bələdiyyələrlə və yaxud da ola bilsin nümayəndəlik şəklində, prezidentin xüsusi nümayəndəlik formasında idarə olunacaq. O başqa bir məsələdir. Ancaq Azərbaycanın ümumi, deyək ki, Qarabağ üzərindəki suverenliyi, ərazi bütövlüyü və s. artıq Ermənistan tərəfindən belə tanınır. Biz dəfələrlə bunun Paşinyan çıxışlarında da görmüşük. Ancaq burada məsələ nədir? Qarşı tərəf, deyək ki, ən son bu, deyək ki, Aray Kartunyan hətta Paşinyana məktub yazmışdı, Putinə çatdırması istəmişdi, bizim səbrimiz daralır, Laçın dəhsizlaşılmalıdır və s. Burada əsas dayanaq kimi götürürlər ki, və sülh bəyanatına görə orada 5 kilometrlik bir dəhlizdə dəhliz ayrılır və s. və bu dəhlizdən biz istifadə edə bilməliyik. Ancaq eyni sülh bəyanatında vurgulanır ki, Laçın dəhlizinin təhlükəsini Azərbaycan cavabdehdir. Belə bir sual ortaya çıxır. Əgər Azərbaycan bu dəhlizə nəzarət edə bilməyəcəksə, Azərbaycan bu dəhlizin girib çıxan şəxsləri, girib çıxan yükləri, təyinatını yoxlaya bilməyəcəksə, kontrol edə bilməyəcəksə, biz necə burada həmin dəhlizin təhlükəsindən cavabdeh ola bilərik. Deyək ki, həmin ərazidə mina daşınır. Və bəli, bu fakt mən bilməliyəm ki, mənim qapımdan evimə kim daxil olur? Bəli. Daha sadə dillə desək, bəli. Və bu başımıza da gəlib. Yəni, xatırlayırsınız, müharibədən sonra Azərbaycan ərazisində 2021-ci ildə istehsal olunmuş minalar çıxdı. Ermənistanda. Demək, sülh bəyanatından sonra 2022-ci ilin... Hətta 2022-ci ilin minaları vardı orada. Sülh bəyanatından sonra deməli, bu dəhlizə Azərbaycan ərazisində mina daxil olub. Həmin mina elə, həmin dəhlizin özünə də basdırıla bilərdi. Doğrudurmu? Yəni tank əleyhinə, piyada əleyhinə və s. dəhlizə də basdırıla bilərdi və yaxud Azərbaycan ərazisində daxil olub. Bu məsələnin bir tərəfi. İkinci tərəfi, bizim təhlükəsizlik infrastrukturu ortaya çıxartdı ki, iki dəfə, bir dəfə səfərimiz 13 nəfərdir, bir dəfə 12 və ya 14 nəfərdir. İran ərazisindən, xüsusilə Əhvaz vilayətindən, daha çox erməni əhali məskunlaşdığı, erməni dilli əhalinin olduğu şəhərdən, haradakı Sepah xüsusi bazası vardır, təxribat qrupları daxil olmuş Qarabağa. Bizdə təhlükəsizlik infrastrukturu onların bir şəxsi görüntüləri vardı. Bütün məlumatlarını paylaşdı. Yəni biz buna necə nəzarət edə bilərik? Bu şəxslər gəlib orada drone təlimlərimi keçirlər, deyək ki, kamikaze, bombalı partlayış təlimlərimi keçirlər, raket təlimlərimi keçirlər. Bilirsiniz, İran Ermənistana 600-dən çox raket göndərmişdi, olan bir qismi Qarabağa gəlmişdi. İranın dronları, Ukrayna istifadə edildi dronların Qarabağda olması ilə bağlı məlumat var. Çindən yüzlərlə dronun Rusiya vasitəsilə Qarabağa gətirilməsi ilə bağlı məlumat var. Kiçik o, 2-3 kilogram partlayıcı maddə daşıya biləcək dronlardır. Bütün bunlar harayla daxil olub Azərbaycan ərazisində? Yəni Azərbaycanın öz ərazisindən daxil olmadığına görə Laçın dəhlizə daxil olub. Yaxşı. Ermənistan ərazisindən keçərək gətiriblər. Bəli, Ermənistan Laçın dəhlizə gətirilib. Bəli. Yaxşı, biz əgər bu təhlükəsizlik dəhlizin və ətraf ərazinin təhlükəsizliyini necə qoruya bilərik ki? Bura Çinlə yüzlərlə dron gəlib, İrandan təxribat qrupları gəlib, fərqli ölkələrdən terrorçular gəlib, döyüşçülər gəlib, patlayıcı maddələr və minalar daxil olub və biz bunu yoxlaya bilməmişik. Bizim həmin ərazidə elə o sülh bəyanatının öz içərisindəki bu müddəyə görə bizim oradakı bütün yüklər və şəxslər yoxlama hüququmuz var. Və biz bunu sülh bəyanatında yazıldığı kimi bu sülh məramları ilə də birgə eləyirik. Yəni onlar da bu prosesi şahidliyə edirlər. Yəni biz orada sadəcə tək Azərbaycan tək tərəfli şəkildə kontrol həyata keçirmir. Yəni sabah erməni tərəfi iddia eləyə bilər ki, orada deyək ki, hansısa insan hüquqları pozulması var və yaxud hansısa qərəz var. Azərbaycan açıq şəkildə nümayişkarlarla şəkildə eləyir bunu. Yəni bunu deyək ki, Rus sülh məramları da görür, hətta beynəlxalq ictimaiyyət nümayəndələri də görə bilər, səfər eləyir. Başqa bir məsələ. Bəli. Qarabağda 10 min nəfərlik nizami ordu yarandılar.
Və bununla bağlı hatırlısınız, hətta Vardanyan Arayka açıq ultimatum göndərmişdi ki, bu müdafiə dəstəsi yaradılmalıdır. Bununla bağlı hətta Arayka vaxt da vermişdi. İndi sual ortaya çıxır ki, bu 10 min nəfərlik ordu. Aydın məsələn ki, Qarabağda 10 min nəfər kişi əhalisi yoxdur hal-hazırda erməni. Bu 10 nəfərlik yaradılacaq bu professional ordunun, bu muzulları, müqavilə əsasında döyüşçülər. Bunlar haradan daxil olurlar? Azərbaycan ərazisində. Əlbəttə. Bu artıq bir mənalı şəkildə Laçın dəhlizi məsələsini qabardı. Biz də onun qarşısını kəsəndə sülhməramlıların, deyək ki, konvoylarla və s. fərqli şəkildə daxil olurlar. Və əlbəttə ki, bu da müharibənin daha da uzanmasına, münaqişənin daha da uzanmasına səbəb olur. Bölgədə sülhün, əmnamanlığın, deyək ki, bərpa olması üçün, Ermənistan Azərbaycan arasında bir dəfəli dayanıqlı sülhün yaradılması üçün gələcəkdə hansı şəkildə münaqişənin yenidən baş verməməsi üçün, təxribatdan qarşılanmaq üçün bölgədən erməni silahlı birləşmələr çıxarılmalıdır. Necə ki, Arayik, Vardanyan, elə Paşinyan sülh bəyanatı istinad edir, Laçın dəhlizi ilə bağlı. Elə həmin sülh bəyanatı açıq şəkildə göstərilib ki, Qarabağda bütün, olan bütün erməni silahlı birləşmələri oranı tərk eləməlidir. Artıq bunu 3 il keçib. Və Ermənistan tərəfi də dəfələrlə iddia edirdi ki, güya Azərbaycan orada vətəndaşlara, yəni xüsusilə sərhəd keçid məntəqəsindən daxil olan vətəndaşlara fərq qoyur. Yəni blokada məsələsini bununla da daha çox abardırdı. Amma mütəmadi olaraq dövlət sərhəd xidmətinin kadrlarında da yayımlanır ki, sadəcə burada yəni normal şəkildə ənənəvi yoxlama fəaliyyəti həyata keçirilir. Pasport nəzarət kontrolundan sonra, pasport kontrolundan sonra artıq həmin vətəndaşlar Azərbaycan ərazisinə daxil olub, yaxud Azərbaycan ərazisindən çıxa bilirlər. Yəni bu məsələ də əslində Beynəlxalq Ədalət Məhkəməsinə vəsadət təqdim ediləndə bəndlərdən biri idi. Ermənistan tərəfinin hazırlayıb müəyyən etdiyi bəndlərdən biri idi, amma bu da əlbəttə ki, iflasa uğradı. Bu siz orada bir məlum məqam var ki, niyə Ermənistan tərəfi bu vətəndaşlara fərq qoyulduğu məsələsini qabardır? Burada Ermənistan tərəfi Azərbaycanla belə deyək bir söz oyunu oynamağa çalışır. Bu söz oyunu nədir? Keçən ilin iyul-avqust aylarında xatırlayırsınızsa Azərbaycan prezidenti bir ultimatum verdi Ermənistana. Bəli. Açıq ultimatum idi. Dedi ki, Ermənistan tərəfi qərar versin. Biz bu münaqişəni sülh yolu ilə həll edirik, yoxsa müharibə yolu ilə. Ermənistan Təhlükəsizlik Şurası toplandı, qərar verdilər ki, yox biz bunu sülh yolu ilə həll edirik, biz müharibə istəmirik və Ermənistan həmin ərəfələrdə Qarabağ çağırışçı göndərməyə dayandırdı. Necə ki bizdə indi Azərbaycanda ildə 3 dəfə, 4 dəfə çağırışçılar yığılır 18 yaşında və ya ali təhsilli 22 yaşında rayonlar üzrə bölünür. Ermənistanda bu sxem eyni şəkildə işləyirdi. Ancaq orada 30 il ərzində həm təkcə Ermənistan yox, bizim Qarabağın işğal olunmuş ərazisinə də o çağırışçılar göndərilir. İşğalı əslində özləri təsdiq edirlər. Faktik olaraq Ermənistan hep ki, gənc əsgərləri yığıb 18 və 22 yaşında göndərirdi. Həmin iyul-avqust hadisələrindən sonra Ermənistan bunu bir mənada dayandırdı. Çünki artıq Azərbaycan bunu bizim ərazimizə sən ordu göndərsən, bu açıq müharibə təhrikdir. Bu müharibə əlamətidir, işğal əlamətidir. Ermənistan bunu dayandırdı. Ancaq Paşinyan belə bir açıqlama verdi ki, biz erməni vətəndaşlarına könüllü olaraq gedib döyüşməsinə qarşısını ala bilmərik. Yəni bunun əslində orada könüllü vətəndaş demək olar ki, yoxdur. Nəyin önünü açdı? Bu çağırışları göndərə bilmir rəsmi olaraq. Bunun əvəzində peşəkar, professional əsgərlər göndərir. Muzlu olaraq imzalayırlar müqavilə, gedib döyüşürlər. Yəni faktiki olaraq Ermənistan o göndərdiyi peşəkar ordunun adını, əsgərlərin adını muzlu qoyur. Güya ki, bu insanlar şəxsi olaraq gedib bir-bir qladiatorlar kimi, gedib bir-bir özləri müqavilə imzalayıb legionerlər kimi döyüşürlər. Könüllülük əsasında. Bəli, adını belə qoyur. Aydın məsələ ki, könüllü olaraq Qarabağ kimi 10 min, 20 nəfər gəlməyəcək. Bunlar Ermənistan dövlətinin özünün göndərdiyi və ordunun göndərdiyi şəxslərdir, böyük əksəriyyəti. Biz orada Livandan, Kanadadan və s. bir qisim 3-5 dənə terrorçu var. Bunu indi Azərbaycan tərəfi aydın məsələ ki, aydınlaşdıracaq. Sabah əgər Qarabağa kimsə gəlmək istəyirsə, Laçın dəhlizindən, bu əgər Xankəndidə doğulubsa, Ağdərədə doğulubsa, deyək ki, Xocaməhdə doğulubsa, bu Azərbaycandakı, bu Qarabağdakı erməni icmasına aiddirsə, bu şəxs Azərbaycana daxil olmalıdır. Onlar da elə buraxılırlar əslində. Bəli. Yoxsa deyək ki, bu adam Gümrüdə doğulubsa, İrəvanda doğulubsa və ya Suriyada doğulubsa, Livanda doğulubsa, bu Asalanın həmin kamplarında yetişmiş terrorçudursa və Kanadada, Amerika Birləşmiş Ştatlarında yaşayan deyək ki, o şomenlərdirsə, müharibə vaxtı xatırlayırsınız, gəlmişdi, biri məşhur qomarbaz idi, biri məşhur deyək ki, müğənnidir və s. gəlib deyək ki, bunlar dəstək olurlar. Yəni görüntü yaradırdılar sadəcə olaraq. Bunları Azərbaycan tərəfi niyə buraxmalıdır? Və ya bunlar buraxılsa belə, xarici vətəndaşlara Azərbaycan sərhəd rejimi necədirsə elə olmalıdır. Çünki biz, burada bir fərq var. Qarabağdakı ermənilər Azərbaycanda yaşayan erməni icmasıdır.
Bu əslində Azərbaycan vətəndaşları belə görürsək. Amma bu erməni, bu demək deyil ki, biz bütün Ermənistan əhalisini və yaxud Livanda, Suriyadan gələn erməniləri və yaxud Kanadadan gələn erməniləri geçişsiz Azərbaycan ərazisinə buraxmalıyıq. Bu məsələnin hüquqi tərəfidir. Bir təhlükəsizlik tərəfi var. Azərbaycan əlbəttə ki, əsgər orada baxacaq. Kimsə qeydləri varsa, kimsə gəlib orada muzlu döyüşçü kimi Xankəndidə döyüşürsə, kimsə və yaxud orada deyək ki, hansı hərbi birliyin tərkibində döyüşəcəksə və yaxud döyüşməsə belə deyək ki, o daxildirsə, əlbəttə ki, o şəxslər yarış buraxılmayacaq. Ancaq kimsə orada yaşayırsa, qeydiyyatı varsa, o şəxslər əlbəttə ki, sərbəst olacaq. Və çox vacib bir məqamda var. Bir sıra ölkələr, qərb ölkələri, xüsusilə Fransa, cəhd göstərdi ki, məhz Beynəlxalq Ədalət Məhkəməsinin qərarı Azərbaycanın xeyrinə olmasın. Yəni, Ermənistanın bir mənalı şəkildə bu qərar maraqlarını müdafiə etsin. Bu barədə istərdik rəyinizi bilək. Çünki Fransanın biz son hadisələrdə məhz 200-li siyasətinin şahidi olduq. Yəni, Emmanuel Macronun Moldova görüşündən qayıtdıqdan sonra Papazyana danışığında məhz mən erməni tərəfinin maraqlarını müdafiə etməyə çalışdım söyləməsi əslində bu beynəlxalq münasibətlər sistemində çox belə deyək, qeyri-müəyyən bir vəziyyət doğurur və təbii ki, bu bir səmimiyyətdən kifayət qədər uzaq bir bəyanatdır. Amma faktiki olaraq Fransanın bax, bu sahədəki, bu istiqamətdəki səylərinin iflasa uğraması nədən xəbər verir? Bir səbəb, burada çox doğru vurguladınız. Siz təsəvvür edin ki, bu əslində Azərbaycan dövlətinin atdığı addımın, yəni əslində Azərbaycan dövlətinin bu müharibə qərarının və ona 30 il ərzində hazırlaşmanın, bunu ssenarinin həyata keçirmənin nə qədər doğru addım olduğunu göstərir. Siz təsəvvür edin ki, 30 il ərzində bizdə sülh vasitəçiliyi edən, sülhə hakimliyi edən müharibədə Azərbaycanla Ermənistan arasında vasitəçi olan, hakimliyi edən dövlət hansı dövlətdir? Təsəvvür edin ki, 30 il ərzində mən Azərbaycanla Ermənistan arasında sülh yaradacağım, sülh fəaliyyətini tənzimləyəcəm deyən dövlətin rəhbəri deyir ki, mən Ermənistanın maraqlarını müdafiə edirəm. Biz bunu daha əvvəllər fərqli ölkələrdə görmüşük. Təkcə Fransada yox, hələ Rusiyada da görmüşük. Bəzən Amerika Birləşmiş Ştatlarının fərqli rəsmlərində də görmüşük. Amma bu günün reallığı artıq Fransanın öndə olduğunu dırnaq arası sizə çıxarır. Bəli, bunlar necə sülhə xidmət edə bilərdilər? Məs ona görə xatırlayırsınız, dövlət başçısı müharibədən sonra Atilla Minskinin həmsədrlərini öz qəbulundan qovdu. Dedi ki, 30 il ərzində siz heç nə eləməmişsiniz və bundan sonra artıq sizə Azərbaycan xalqına ehtiyacı yox. Konkret Fransaya gəldikdə isə, Fransa artıq düşünürəm ki, bu dağıdıcı siyasətindən əl çəkməlidir. Çünki artıq bölgədəki Fransanın bu imperialist, kolonialist siyasəti özünə də zərər vurmağa başlayıb. Siz təsəvvür edin ki, Fransanın artıq Anglo-Sakson blok tərəfindən, deyək ki, Amerika Birləşmiş Ştatları və Böyük Britaniya ilə münasibətlər çox da hamar deyil, bu bilinir. Türkiyə ilə münasibətlər hamar deyil. Artıq ən son Lavrov və Mari Zaharova belə açıq şəkildə Fransanın Qafqaza burada müdaxilə olmasına narahat olduqlarını bildirdilər. Çünki Fransanın bu fəaliyyəti sülhə mane olur. Bəli. Ortada bir Brüssel formatı var. Azərbaycan bu formata inanır. Bəli. Müsbət müəyyən nəticələr əldə olunub. Ancaq birinci dəfə sülhə biz keçən il dekabr qədər Paşinyan hətta demişdi xatırlı sülh müqaviləsi imzalanacaq. Biz çalışırdıq ki, keçən il bunu yekunlaşdıraq. Macron dövrəyə girdi. Bəli, Fransanın bəli. Gərginləşdirdi vəziyyəti. Səyləri dağıldı, nəticəsində pozuldu bu format. Pozuldu. Yenə biz bu sülh formatda bərpa elədik. Bu dəfə Kişinovda beşli formata çevirməyə çalışdı. Yenə mane oldu. İndi bununla bağlı bəzi insider məlumatlar var Ermənistan tərəfində. Ki, Amerika Birləşmiş Ştatları Ermənistan hakimiyyətinə və Arayı Karifli Unionuna konkret şərt qoyub ki, Qarabağdakı erməni silahlı birləşmələr çıxmalıdır. Əks halda sülh mümkün deyil. Bu şəkildə sülh mümkün deyil. Ancaq belə bir məqamda biz yenə Fransanın dəxilsiz müdaxiləsini və Arayı Karifli Unionu, Vardanyanı və oradakı digər silahlı birləşmələri hamiliyə eləyən separatçılar dəstəklədiyini görürük. Və bu sülhə heç bir halda fayda vermir. Tural bəyəm, təşəkkür edirik studiyamıza gəldiyinizə və şərhlərinizə görə. Mən təşəkkür edirəm. Bir daha qeyd edirik ki, Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Laçın yolu ilə bağlı əsassız vəsadətini rədd etdi və bu isə əslində bir sıra dövlətlərin, məsələn, Fransanın bu sahədə dırnaq arası səylərinin iflası uğraması demək idi. Studiyamızın qonağı isə tanınmış siyasi analitik Turab Rzayev idi. Salamat qalın.